Yeni dönemin başlanması fonunda tamamilə mümkündür ki, Ermənistan Prezident Administrasiyasından layihə hazırlayan və Qarabağ səngərinə o təlimatları göndərənlər bu şifroqrammanı birindən ikisindən keçən gecəni vermişdilər. Amma ermənilər gerçəkdən ağlarına gətirmirdi və gözləmirdilər ki, Azərbaycan ordusu onlara elə bir zərbə vuracaq ki, bu coğrafi məkan baxımından, yəni ərazimizin, itirilən ərazilərinin çox kiçik bir hissəsinin qayıtması olsa da, amma o hərbi zərbənin təsiri və şoku onların mənəvi, ictimai, sosial, eyni zamanda gələcəkdə ciddi siyasi hakimiyyət və s. sahələrində zərbələr qarşısında qoymuş olsun. Ona görə də düşünürəm ki, 2 aprel tarixi əslində bizim üçün yeni bir eradır. Pafossuz belədir, eyfariyasız belədir. Bu millət öz qələbəsinə inandı və Azərbaycan əskəri müxtəlif beynəlxalq təşkilatların qapısında Qarabağı axtaran siyasətçisinə də, diplomatına da, dövlət adamına da, məmuruna da, vətəndaşına da Qarabağa gedən yolu göstərdi. Bu mənada qeyd etdiyiniz kimi ermənilərin planı özlərinin əleyhinə işlədi. Və bu zərbənin qarşıdakı dönəmdə Ermənistanda hakimiyyət dəyişikliyinə yol açacağını siz görəcəksiniz. Zatman, deməli bu hadisələrdən sonra beynəlxalq ictimaiyyətin, qərb ölkələrinin, Avropa institutlarının Azərbaycana qarşı mövqeyinin dəyişdiyini gördük. Deməli bizim xeyrimizə bir çox qurumlar mesajlar verdi. Qərb Azərbaycanın haqlı mövqeyini indi mi anladı? Beynəlxalq münasibətlər sistemi bu dövr ərzində sadəcə bizim siyasi işlərimizə görə dəyişmədi. Eyni zamanda açıq demək lazımdır. 2 aprel, 2-sindən 5-inə qədər gedən 4 günlük müharibə dünyadakı beynəlxalq münasibətlər sisteminin elə dövründə baş verdi ki, bizim üçün kifayət qədər faydalı məqamlar vardı. Bunlara təfərrüatlı toxunmayacağım. Yəni, Qərb-Rusiya münasibətləri, Türkiyə-Rusiya münasibətləri,